Elbrusla bağlı növbəti xəbər almışıq. O meydanda həftədə bir nəfər öldürülür. Avtomobil oğurluğu və narkotik. Oraya gedib, qoşulub, azıb. Elbrus təklif eləyib ki, biz bu işi bərabər edək. O qapı bu dörd qadından biri üçün açılacaq, əziz tamaşaçılar. İstəyirəm. Çox istəyirəm. Həyatımla qovuşacağım, elə bilik. Öz həyatımı yaşamaya başlayacağım. Məktəbə beləcə etmir. Az qalıb, belə deyək ağa. Dörd anadan biri üçün xəbər gəlir. Şahnaz qadınlığı ilə mücadilə verir. Sən axtarıram, bu araşdırmanı yekunlaşdırdı. Mən o mesajı bu dəqiqə göstərsəm, milyonlarla tamaşaçı dayanmadan yazacaqdı. Adı ətrafında çox insanın adı hallanır. Sanki yer yarılıb, yerə girib, bura Nantın ən təhlükəli meydanıdır. Mənim üçün bu zərbə oldu, gözləmirdim. Səyahət binən çıx, çölə çıx. Mənim evladımı aparıb atdı sığınacağa. Həmən puldan istifadə edib uşağı aparıb atdılar bura. Qadını da Almaniyada tapdıq, ha? Biz ilk bu uşağın anasını araşdırdıq. Babəkin bilmədiyi bir çox şeylər var. Əsas odur ki, siz hər şeyi doğru deyirsiniz və siz qızınızı axtarırsınız. Bir ana öz övladını necə ata bilər? Yalvardım, yaxardım ki, sənə yaya da duracam, səni saxlayacam da uşağın yerini denən. Elə öz rayonunuzda kiməsə satılıbdır.